Qarabağda döyüşən Livanlı Muzlu Elçikçiyan Vikyan Abrahamın cinayət işi üzrə məhkəmə iclasının vaxtı məlum olub. Məhkəmənin hazırlıq iclası mayın 16-sına təyin edilib. Cinayət işi hakim Elbəy Allahverdiyevin icraatına verilib. Livan vətəndaşı fəqirlərinin maddi mükafat müqabilində Muzlu kimi mütəşəkkil dəstə halında birləşib, Ermənistan Sağlı Qüvvələri tərkibində Azərbaycana qarşı terrorçuluq fəaliyyətində iştirak etmələri faktları əsasında başlanan cinayət işi üzrə istintaq artıq yekunlaşdırılıb. Məlum olub ki, 1979-cu il təvəllüdlü Abraham 2020-ci il sentyabrın 29-unda Livanlı Hova Kikianın ilkin olaraq 2500 Amerika Birləşmiş Ştatları dolları məbləğində maddi mükafatı müqabilində digər şəxslərlə birgə mütəşəkkil dəstə halında silahlı birləşmələrin tərkibində qanunsuz olaraq əldə etdikləri odlu silahlardan döyüş sursatlarından istifadə etməklə Azərbaycan vətəndaşları və ordusuna qarşı terrorçuluq fəaliyyətində iştirak ediblər. Törətdiyi cinayət əməllərinə görə Vikyan Elçikçiyanın cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham elan edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Mayın 5-də açılan cinayət işi üzrə ittiham aktı təsdiq edilərək baxılması üçün məhkəməyə göndərilib.